heyran olacak, herkes patlayacak, heyran olacak. Muzuk halini diyek, meydan olacak, muzuk halini diyek, meydan olacak. Herkes bakacak, heyran olacak, herkes bakacak, heyran olacak, heyran. Bırakmır əskərə bu bir il altı ay çurban olacaq muzuk halini gəlir meydan olacaq muzuk halini gəlir meydan olacaq eşidən patlayacaq heyran olacaq hər kəs baxacaq heyran olacaq haydi haydi məlləyim gəl də görəyim ha meydanda heç vaxt Muzkali deyir ki Pərviz Bədbaq get-gedə Tarkan olacaq Bədbaq get-gedə Tarkan olacaq Muzkali deyək Meydan olacaq Muzkali deyək Meydan olacaq Hər kəs baxacaq Heyran olacaq Hər kəs baxacaq Heyran olacaq Soxacaq manqal şişini, el xanın eləyək bu xayişini Pərvizin o günü, mən gördüm işini Aparaq da baxır, oğlan olacaq Muzuk halini deyək, meydan olacaq Muzuk halini deyək, meydan olacaq Mən heyran olacaq, bir işim sözümə heyran olacaq Pərvizə demiyün O gəlin qonaqlı, Əliyə hərdən bir arxadır dayaqlı. Pərvizə deyməyin, o hələ uşaqlı. İnşallah böyüyün, zeyran olacaq. İnşallah böyüsə, zeyran olacaq. Fərqi yox yenədən, heyvan olacaq. Mən sənə demişəm, onda çoxdan. Harada mən varamsa, orada yoxsan. Qalmısan yenə də. Qalmısan yanımızda Yenə də doşan Vırıcay 100 gram Aslan olacaq Vırıcay 100 gram Aslan sənə olacaq Sənə nə gedginən Meyxana yazdır Laf ələkbərinən Yan yana yazdır Pərvizi 2 ay İdmana yazdır O 90-60 90 olacaq Muzuk halini desək Meydan olacaq Muzuk halini sözümə Heyran olacaq Kardeşler sözümə Meydan olacaq Bir işim sözümə Heyran olacaq Sən meydan Hello meydan Sən meydan Yaxşı meydandı Sən söz söylədin Amma nöqsan Qardan bilirsən Qızdı oğlandı Pərviz kişidir Qardan olacaq Pərviz kişidir Paradan olacaq Əmekli sən özürü Verginən bir yana Rəşadı dur çağır Mənimlə meydana Amma bu Rəşad Yazılsaydı bana O təmiz rəhmətli Cekcan olacaq O təmiz rəhmətli Cekcan olacaq Muzik halini deyək Meydan olacaq Muzik halini deyək Meydan olacaq Herkəs baxacaq Herkes bakacak, heyran olacak.
niyə yaxşıdır, zor gedir açılan, içimizdən rəşahdır, bir qulaq açılan, tərbizi görmədim, bir dəfə basılan, axırda basılmaz, rəhman olacaq. Muzikal nedir söz, meydan olacaq. Muzikal nedir söz, meydan olacaq. Bilişim sözümə heyran olacaq. Bilişim sözümə heyran olacaq. Hər kim nəfsinə hakim oldu, bil ki şeytana zalim oldu. Bəlkə də Pərviz alim oldu. Bu Pərviz çox çətin insan olacaq. Bu Pərviz çox çətin insan olacaq. Pərviz bu səsinə layiq olacaq. Show biznes Pərvizə aşıq olacaq. Bu ələ Ağayev faiq olacaq. Mehdidə yanında axram olacaq. Mehdidə yanında axram olacaq. Muzikal gələrəm belvi, şərəm gedərəm. Mən sənin qavulu tökərəm gedərəm. Ayıl xan bunları sökərəm gedərəm. Olacaq demişəm hökman olacaq. Ayıl xan bunları sökərəm gedərəm. Olacaq demişəm hökman olacaq. Qırmısınız mənimlə bu yerdə üz-üzə. Göstərim fəlsəfə, göstərim möcüzə. Bunlardan hansı biri girişə Pərvizə. Sonra doğulmağına peşman olacaq. Muzikal ne deyək meydan olacaq. Muzikal baxacaq Pərvizə dəymirəm, axı yazıldı. Nə canı cəsədi, yoxdur arıldı. Bunun işi hər işi, tutdu qatıldı. Tutmadı, sonatacaq, ayran olacaq. Muzikal ne deyək, meydan olacaq. Bunların haradır, bilmən vətəni. Nə bugün qalıbdır, nə də ki dünəni. İnşallah evləndir əlini Həsəni. Nəvəvün də adı Elxan olacaq. Nəvəvün də adı Elxan olacaq. Muzikal nədir?